Çağrı efirdə də əziz tamaşaçılar, xatırladıram ki, telefonlarımız açıqdır. Buyurun, zəng vurun 510-32-79-492-16-20 və 69-74 SMS ünvanımız açıqdır. Və xatırladıram ki, Herbaflora şirkətinin yağları haqqındakı Herbaflora şirkəti son zamanlar Fita Oil brendi altında yağlar istehsal edir ki, bu yağlar, məsələn, masaj yağı olan ozonlaşdırılmış masaj yağı, badam yağı, bundan başqa zəyərək yağı, kətan yağı, və bir çox evkalipt yağı və s. yağlar istehsal olunur ki, Herbaflora şirkəti bunu satışa çıxarır və bu yağların üstünlüyü ondadır ki, bunlar təbii sıxılma üsulu ilə alınır və bir çoxları isə məsələn ozonlaşdırılır. Bax, bu fitoil masaj yağı kimi bu dərniyə çox yaxşı sirayət edir və müalicə əhəmiyyəti çox böyüdür. Ona görə məsləhət görürəm ki, əgər Herbaflora şirkətinin yağlarını soruşmaq istəsəz, apteklərdən Fita Oil soruşun. Belə, əziz tamaşaçılar, zəngləri qəbul edək. Alo. Bəli. Salam. Əleyküm əsalam. Mən revmatoid artrit xəstəliyi barəsində soruşmaq istəyirdim. Ulduz xanımdan zəhmət olmasa. Bir dəqiqə, deyanız, biz heç nə başa düşmürük. Mən revmatoid artrit xəstəliyi barəsində. Revmatoidlu artrit xəstəliyindən soruşmaq. Soruşmaq istəyirdim Ulduz xanımdan. Bu xəstəliyin müalicəsi mümkündürmü? Davamlı etdikcə otlarla və yaxud dərmanlarla, yoxsa aydındır, sualınız aydındır. Təşəkkür edirəm. Revmatoidlu artrit. İkinci zəngi qəbul edirik. Alo. Alo, salam dostum. Əleyküm əsalam. Qonaqlarını da salamlayıram. Doktor, mənim 7 yaşında kızım var. Aha. Elə ki, tez-tez qəbiz olur da. Qəbiz meyilli uşaqdır. Amma müayinə elətdirmisiniz? Biz mart ayında onu müayinə elətdirmişik. Yəni, mənə də bağırsağı, yəni, öz dala, bütün daxil orqanlarını müayinə eləmişik. Yəni, normal çıxıbdır. Sadəcə olaraq, bir balaca sol böyrəyini, bir balaca yüngül cüzi cızlaşma var. Aha, aha. Yəni, belə problemi yoxdur, yəni, daxil orqanlarını. Aha, görsünüz, yəni, buyuruz. Birinci, demək, revmatoidli artrit soruşur ki, bu müalicə olunur, olunmur. Yəni, insanlar elə düşünürlər ki, bir xəstəlik varsa, demək, müalicə olunur. Revmatoid artrit bəzən bu səbəbi məlum olmayan bir xəstəlik kimi gedir. Əsasən, oynaqları zədələyir, amma orqanizmə sistem bir xəstəliklərə aiddir. Biləşdirici toxmanın sistem xəstəlikləri qrupuna aiddir. Burada müxtəlif orqanlarda müxtəlif sindromlarla özünü göstərir. PLT sindromu, eləcə də Bechterev xəstəliyinə oxşar klinik əlamətləri var, Reiter xəstəliyinə. Yəni, bunun müalicəsi deyəndə, bunun əlbəttə ki, müalicəsi var. Amma ki, iltihab əleyhinə preparatlar, eləcə də fitopreparatları da onun yanaşı qoyanda kömək edir. Amma xəstə buna vaxtında qəbul eləsə, vaxtında nəzarət eləsə. Bir də ki, hərəkətdə, bunlarda əsasən reumatoid artritdə səhər əzginliyi deyilən bir simptom vardır. Yəni, xəstələr səhər yerlərindən qalxanda bunlarda sanki bir əzginlik olur. Şəxs, bu reumatoid, həmin insan reumatoid artritdə səhər əzginliyi çəkir. Digər xəstəliklərdə, məsələn, deformasiyası, osteoartrozdan fərqli olaraq burada səhər. Amma onda isə hərəkət, start ağırlar deyilir. Və xəstə hərəkətə başlayanda bunda ağırlar olur əsasən. Bunun müalicəsində qeyri-steroid iltihab əleyhinə preparatlar və digər preparatlardan istifadə olunur. Simptomatik müalicə aparılır, patogenetik müalicə, yəni bütün bu müalicələr bir-biri ilə kompleks şəkildə aparılır. Vaxtı-vaxtında, yazda, payızda, çünki bu xəstəlik yazda, payızda kəskinləşmələr verir. Ona görə yazda, payızda müalicə aparılır. Təşəkkürəm. Yəni, hər 6 aydan bir belə bir təhsil dəyişməsində bu müalicə aparılır. Və baxan, buyuruz, əgər əlavəniz varsa, buyuruz. Əvvələn bircə ondan ibarətdir ki, revmatoid artrit düzdü sistem xəstəliyidir və cəmi 15% xəstələrdə bu xəstəliyin sağalması statistik uyğun olaraq müşahidə olunur. Ancaq xəstəliyin müalicəsi mütləqdir. Çünki tam sağalmasa da belə remisiya dövrünü uzatmaq, yəni həkimin burada ən birinci məqsədi odur. Həm də ki, качество жизни, həyat tərzini yaxşılaşmaq. Bəli, insanın ağrısı aradan geçsin, deformasiyaların dərəcəsini daha az etməklə mümkündür. Və bir də ki, mən bu xanıma ümumiyyətlə, bizim orqanizmimizdəki xəstəliklər bütün metabolizmdən bağlı olur da. Bunu çiartroz çayla qəbul etməyə məsləhət görərdim. Çünki onu qəbul etdikdə o çayın tərkibindəki bitkilər 18 bitkinin yığımıdır. Həm ödqovucu təsiri var, həm həzim sisteminə təsir göstərir.
həm də ki maddələr mübadiləsini tənzimləyir. Tərkibində it burnu var, hansı ki güclü antioksidantdır. Yatıq qan qaldı, gici tikandı. Bunlar maddələr mübadiləsini tənzimləyirlər. Ancaq mütləq şəkildə həkim nəzarətində olmalıdır və o remissiya dövründə bitkilərdən istifadə etməlidir. Gündəlik doza 6 paketi dəmləyir 300 ml suda, termosda ancaq. 12 saat saxlayır, axşamdan dəmləyir və səhər uca başlayır, o futqalı dozan bəri qəbul edir, yeməkdən yarım saat əvvəl. Təşəkkür edirəm. Ümumiyyətlə, o tiartrozu bəzi adamlar baxmırlar, onun dəmləmə müddəti həqiqətində çox uzundur. Çünki orada elə, məsələn, elə itburunun özü ən azı bir 12 saat, 6 saat, 12 saat saxlanmalıdır. Onun tərkibindən də qabıqlar, köklər var. Dəmləməsi biraz uzun çəkir. Və bir də ikinci zəng xanım dedi ki, qəbz məsələsi və dedi, böyrəyində də duz var, özdə biraz duz var, o demək ki, buyurun. Yəni ki, o xanım düzdür dedi ki, həzm sistemində problemi yoxdur, amma bu mümkün deyil. Əgər böyrəyində duz varsa, deməli, uşağın elə ödündə də durğunluq var. Çünki bu iki orqan 90% hallarda bir-birinə əlaqədardır. Deməli, öddə də durğunluq var. Öd də normal işləmirsə, uşaqda qəbizliyə olacaq. Və bir də biz uşağın qidalanmasını bilmirik. Çox vaxt bizim cəmaat elə bilir ki, əgər uşaq sulu yemək yiyirsə, deməli, o artıq qəbiz olmayacaq. Amma bu belə deyil. Haçan ki, uşaq bitki lifləri qəbul edir, bu tərəvəzlərdir, bu meyvədir, onu kifayət qədər qəbul edirsə, o orqanizmdə kalori masa, nəcis kütləsini formalaşdırır. Bəli. Və mütləq şəkildə uşağın qidalanması düz olmalıdır. Gün ərzində 4 dəfə qidalanmalıdır, bitkilərdən istifadə eləməlidir və meyvə tərəvəz verilməlidir uşağa çiğ formada ki, o nəcis kütləsi formalaşsın. Əlavə olaraq məsləhət görərdim ki, tiastamin çayını versinlər uşağa. Çünki tərkibində 6 bitki var, həm zəhrəy toxumu özü var, bilirsiniz ki, mədə bağırsaq traktına bürüyücü təsir göstərəndir, selik saxlayan bitki. Həmçinin əlavə olaraq da tərkibində istiotlu nanə ilə raziyana var. Bu bitkilər həm spazmolitikdir, bağırsaqda köp varsa onu da aradan götürəcək. Həm də ümumi orqanizma tonuslandırıcı təsir göstərir, uşağın iştahısını artırır. Uşaqlarda bizim çaylar bir paketdən istifadə olunur, böyüklərdə iki paket dəmləyirlər. Uşaqlarda bir paketdən dəmləyir və xörək qaşığı ilə 3-4 xörək qaşığı qədər hər yeməkdən əvvəl, yarım saat əvvəl uşağa heç olmasa 3 həftə ərzində verilməlidir. Təşəkkür edirəm. Ulduz xanım, buyuruz. Demək, birinci revmatoid artritlə bağlı, ikincisi uşağın qəbzliyi ilə bağlı. Buyuruz. Bəzən xəstələr özləri də çaşdırırlar, yəni revmatoid artritə adi xəstəlik kimi baxırlar. Yəni revmatoid artrit, revmatizm nəticəsi, ağırlaşması nəticəsində baş verən revmatik poliartritdən tam fərqlənən bir xəstəlikdir. Yəni revmatik poliartriti müəyyən il ərzində iki dəfə dalbadal müşkürlüyü müalicə etməklə bu xəstəliyin tamamilə yaxud qurtarmaq olur. Amma revmatoid artrit artıq yarama səbəbi də başqadır. Bəzən olur ki, revmatik xəstəliklərlə birlikdə olur, bəzən də olur, tam onsuz da ola bilir. Həm də onun müalicəsi də biraz başqa üsulladır. Ümumiyyətlə, təbabətdə müalicəsi bu əsas gedir, hormonal preparatlarla müalicə olunur və həmişə asıllıq yaranır uzun müddət. Yəni, xoşlar da yoxdur elə. Yüngül formalarında mümkündür, amma çox vaxt tam sağlam olmur. Yəni, bitkilərin qeydikliyi kimi burada müəyyən remissiyalar əldə etmək lazımdır. Bunlarda əsas eritrosilərin çökmə sürəti çox yüksək olur. Onu demək nisbətən aşağı sağlıqda artıq xəstəliyin sağlamasından danışmaq olar. Bitkilərlə müalicədə də, necə ki, dərmanlarla müalicədə istifadə olunur. Burada iltihab əleyhinə dərman preparatlarından istifadə olunur. Və steroid tipli preparatlardan həmişə istifadə olunur. Bitkilərlə müalicədə də yenə iltihaba qarşı bitkilərdən istifadə olunur. Yəni, var elə xəstələr ki, yüngül formalarda bitkilərdən istifadə etdikdə çox böyük irəliləşlər alınıb. Hətta, məsələn, olub ki, yataqda olan xəstələr durublar, gəziblər bitkilərlə müalicədə. Yəni, bitkilə müalicənin üstünlüyü nədir? Düzdür, dərman müalicəsi daha tez təsir göstərir xəstəliyin ilkin dövrlərində. Amma bəzən olur ki, artıq dərman müalicəsi təsirini göstərə bilmir. Yəni, asıllıq yaranır və xəstədə sağalma baş vermir. Bitki müalicəsi həmin vaxtı yaxşı kömək göstərir. Nəyə görə? Çünki bitki gecmə alıcı eləyir, amma bütün dərindən səbəbləri aradan götürür. Yəni, bir bitkini qəbul etdikdə
5 istiqamətdə ona təsirlər göstərir. Elə adicə iltihaba qarşı biz revmatik, ümumiyyətlə poliartritdə də, revmatoid artritdə də söyüdün qabığından istifadə edirik. Çox qəşəng nəticə verir. Yəni söyüdün qabığın əsas təsir mexanizmi salisilatlar qrupundan olan o cür təsir mexanizminə uyğundur. Yəni çox gözəl iltihabı götürür. Yəni bütün birləşdirici toxumanın xəstəliklərində, oynaq xəstəliklərində yaxşı nəticə verir. Yəni uzun müddət onların dəmlənməsindən, bişirməsindən istifadə etmək lazımdır. Bir də elə xəstələrə xüsusi yığım düzəldirik. Biz o balzam yoxdur, balzam da çox qəşəng kömək edir. Burada yəqin söhbət gedir həm iltihabı götürmək, həm immunitetə təsir etmək. Yəni balzamdan da istifadə olunur. Toz ağacı bitkisi yaxşı təsir göstərir. Yəni bu bitkilərdən dəmirotu şirəsi yaxşı təsir göstərir. Görünür, artıq bu xəstəliklərdə də sitostatik preparatlar yaxşı nəticə verir. Yəni bunlardan bir müddət istifadə etdikdə hardasa 2-3 ay dalbadal, sonra fasilə verib yenə 2-3 ay dalbadal istifadə etdikdə həm eritrositlərin çökmə sürəti aşağı düşür, həm hormonal preparatlardan asıllığı götürmək olar, onların miqdarını azaltmaq olar, yəni irəliləşlər əldə etmək olar. Təşəkkür edirəm hər birinizə. Biz qısa anons fasiləsində ayrılırıq. Anonslardan sonra isə yenə bir yerdə olacağıq. Çarədən ayrılmayın.